Ermənistan silahlı qüvvələrinin təxribatı nəticəsində dağıntılara məruz qalan mülki ərazilərimizdən biri də Cəbrayıl rayonu Cocuq Mərcanlı kəndidir. Kəndə çoxsaylı raket və mərmilərin atılması nəticəsində 43 fərdi yaşayış evi, 4 ticarət obyekti dağılıb, iri və xırda təsərrüfat sahələrinə ziyan dəyib. Artıq mülki əhaliyə dəyən ziyan Dövlət Komissiyası tərəfindən hesablanaraq qeydiyyata alınıb. Düşmənin mülki cəmaata vurduğu ziyan nəticəsində mənim də evimə, tikililərimə ziyan dəymişdir. Dövlət tərəfindən yaradılan komissiya üzvləri həmin tikillərin dəyən ziyanı müəyyənləşdirmiş və dəyən ziyanı məbləği müəyyən olunmuşdur. Evin dam örtüyü dağıldı, yardımçı binaların üstləri dağıldı, məşəd əşyalarına xeyli dərəcədə ziyan vuruldu. Sağ olsun dövlətimiz, sağ olsun ölkə başçısı, hamımızın əzizi, Ali Başkomandarımız, Prezidentimiz, onun təşkil göndərdiyi komissiya gəlib. Yerdə şəraitlə tanış oldular, dəyən ziyanı hesabladılar. Mən buna görə dövlətimizə sağ ol deyirəm, Ali Başkomandarımıza, Prezidentimizə sağ ol deyirəm. Bütün bu zərərlər hamısı düzələndi. Sağ olsun ordumuz, başda Ali Başkomandan olmaqla torpağımız azad oldu. Qarabağ azaddır, Qarabağ Azərbaycandır. Var olsun xalqımızın. Qarabağa böyük qayıdışın başlanğıcı olan Cocuq Mərcanlı kəndi 2016-cı il aprel döyüşlərində qazanılan qələbədən sonra yenidən qurularaq burada yaşayış üçün əlverişli şərait yaradıldı. İndi Cocuq Mərcanlı işğaldan azad edilən digər rayon və kəndlərimiz üçün də yenidən qurulan həyat təcrübəsi olacaq. Cocuq Mərcanlı sakinlərinin sözlərinə görə vətən müharibəsi zamanı oktyabrın 1-də kəndə atılan çoxsaylı raket və mərmilər 40-dan çox evin dağılmasına səbəb olsa da, onlar tezliklə bu dağıntıların da bərpa ediləcəyinə inanır. Burada gəldi, snaryat düşdü, dağıntılar oldu, burada cəmaata dəyən ziyan, yəni evlər, nəm tikillər, yardımçı tikillər zaten hamısı dağıldı. Onu da Allah şükür komissiya gəldi, bir neçə dəfə gəlib baxış keçiriblər. Bağlar dəyən ziyanın qiymətləndirilməsi gedib və indi Allah'a şükür prezidentimizin sayəsində, prezidentimizin göstərişi ilə bunların hamısının təmir olunacaq. Krişamız dağılıb, pəncərəmiz sınıb, qapılarımız qırılıb. Şükür ki, insan tələfatımız yoxdur. Komissiyalar gəlib ölçüblər, yazıblar, aparıblar. Bu yaxınlarda inanırıq ki, gözəl dövlətimiz, bizim bu işimizə, bizim qayğımıza qalıb evlərimizi təmir eləyəcəklər yaxın vaxtlarda. Qeyd edək ki, artıq yaxın günlərdə mülki əhaliyə dəyən ziyanın ödənilməsinə başlanılacaq. Başnazir Əli Əsədovun dekabrın 17-sində imzaladığı qərara əsasən, Maliyyə Nazirliyi və Yerli İcra Hakimiyyətləri Dövlət Komissiyasına təqdim edilən siyahı əsasında maddi yardımları 10 gün müddətində ev sahiblərinin və ya onların qanuni nümayəndələrinin bank hesablarına ödənilməsini təmin etməlidir. Ermənistanın təcavüzü nəticəsində mülki əhaliyə dəymiş ziyanın ödənilməsi üçün ilkin olaraq 9 milyon 68 min manat vəsait ayrılıb.